Xeyir olsun dəyərli izləyicilər, sizlərə Xırdalanda Heydər Əliyev prospektində yeni tikili bir binada ikinci mərtəbəsindən sizlərə tam qanuni iki otaqlı belə bir gözəl mənzil çəkib təqdim edirəm. Təqdimatımızı evimizin qonaq otaq hissəsindən aparıram. Gördüyünüz kimi belə bir geniş ölçüdə evimizin qonaq otağımız var. İşıqlı, açıq tifar kağızlarından istifadə olunub, tavan hissəsindən spotlardan və gizlin işıqdan istifadə olunub dəyərli izləyicilər. Döşəməsi laminatdır. Yəni rəngi də çox gözəldir. Yəni uyutnudur. Yəni hər bir şeyin, yəni tifar kağızlarının da, döşəmənin də rəngləri. Burada yerləşir evimizin gördüyünüz kimi dəhliz hissəsi. Termoqranit olan hissələr isti döşəmədə dəyərli izləyicilər. Burada sizlərə təqdim edirəm evimizin yataq otağını. İstilik sistemlərinin xəttləri çəkilib, hamısı işlək vəziyyətdədir. Binada qaz, su, işıq daim fasiləsizdir. Mənzildə bütün kommunallar mövcuddur. Ən əsası da sənəd çıxarışdır, kupçamızda var. Burada da sonda dəyərli izləyicilər təqdim edirəm evimizin geniş ölçüdə olaraq mətbəx hissəsini. Gördüyünüz kimi eyvanımız da var idi, yəni eyvan mətbəximizə qatılıbdır. Ev sahibi, yəni mətbəxi, eyvanımızı açıbdır, mətbəxlə bir yerdə eləyibdir. Geniş ölçüdə də mətbəx çıxardıbdır. Binamızın geniş müasir sürətli lifti var. Sonda evimizin hamam otağını görə bilərsiniz. Dəyərli izləyicilər, dediyim kimi evimizin ümumi sahəsi 50 kvadrat metrdir. Start qiymət 82 min manatdır. Biz tərəfdən gələn hər bir real alıcıya əlbəttə ki, endirim gözlənilir. Bütün marşrut xətti də demək olar ki, binanın 30 metrlik məsafəsindən keçir. Əlaqə nömrəm 077 717 91 90. Sizin də satışda əmlakınız varsa bizə müraciət eləyə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.